ağlayan mən. Sabahsı gün çıxıb deyirsiniz ki, Allah'ın dostu evdə ağlayırdım mən. Bacım durub deyirdi ki, sən şeydir də, sənin arkamandır da sevgilin tutulub da deyir. Xoşdur sizə. Mən xoş deyir şəxsən. Sevgilin tutulub deyir. O danışsın bütün günü. Mənim də çox danışacaq şeylərim var. Ne edirsiniz? Kimi tutturursunuz? Kimə nə deyirsiniz? Bacım deyir mən bunu. Deyir ki, sən sevgilindir tutulan. Mən xoş deyil, Allah'ın dostu mən xoş deyil. Mən hətta o evdən çıxanda mən bilirdim mənim sevgilimi. Mən bilirdim sevgilimin tutulduğunu. Onlar elədiyini bilirdim. Niyə? Çünki çox şey bilirəm. Burası burada danışa bilmirəm. Cidden çox şey danışmayacağım. Amma sadəcə bunu deyirəm ki, eləməyin də bunu. Hədd qoyun. Rövşən deməsin ki, ən azından barışmağa yer qoyun. Eləməyin bunu. Mən burada əgər çıxıb danışıramsa, demək ki, mənim çox şeylərim var danışılası. Siz əgər mənim haqqımda danışırsınızsa, siz